işğal dövründə Qarabağda qanunsuz fəaliyyət göstərən Ermənistanın Aurora radiosu fəaliyyətini dayandırır. Publika az xəbər verir ki, işğal dövründə radionun ofislərindən biri Şuşada yerləşib. Müharibədən sonra çıxmağa məcbur olublar. Radionun direktoru Mikhail Zampoladyan bildirir ki, müharibədən sonra yayın problemi ilə də üzləşiblər. Azərbaycan siqnalın qarşısını aldığı üçün yayımı həyata keçirmək artıq mümkün deyil. Deməliyəm ki, artıq Şuşadakı ofisimizi itirdik. İndi bizdən fəaliyyət üçün lisensiya pulu istəyirlər. Separatçı terrorçu rejimi nəzərdə tutur. Lakin biz orada gələcək görmürük. Ona görə də əlavə pul itirməmək üçün fəaliyyətimizə son qoyuruq. O qeyd edib. Birinci Dünya Müharibəsi bitdikdə Almanlarla birlikdə məğlub olan Osmanlı İmperatorluğuna mənsub səlahiyyətlərə qarşı müxtəlif ölkələrdə sui-qəstlər həyata keçirildi. Azərbaycan Xalq Cümhuriyyətinin üzvləri də bu sui-qəstlərin qurbanı oldular. Bu sözləri Axaraz açıqlamasında Türkiyəli ekspert Həsən Oktay İrəvanda Osmanlı və Azərbaycan Xalq Cümhuriyyəti dövlət xadimlərinə qarşı sui-qəstlər törədən və silsilə qətillər icra edən terrorçulara abidə qoyulması barədə verilən qərarı şərh edərkən deyib. Onun sözlərinə görə müharibə zamanı güya qurban olan ermənilərin qisasını almaq üçün Almanya, Roma, Tiflis kimi önəmli yerlərdə ermənilər vasitəsilə peşəkar sui-qəstlər təşkil edildi. Ermənilər bu terror əməllərinə bəraət üçün güya qondarma soyqırımı törədənləri qətlə yetirdiklərini bildirirdilər. Ancaq terror qurbanlarının bir çoxu hətta ermənilərin iddia etdiyi yalancı soyqırıma yaxından uzaqdan heç bir əlaqəsi olmayan şəxs idi. O cümlədən Azərbaycan Xalq Cümhuriyyəti yetkilləri bu fakt bir daha sübut edir ki, nə qədər maskalamağa çalışsalar da bu nüfuzlu türklərin terrorla aradan götürülməsi kimi çirkin əməliyyat idi. Ekspertin sözlərinə görə Nemezis əməliyyatı adı verilən bu qətillər Berlində, Romada, Tiflisdə planlaşdırıldı. Həyata keçirilməsi isə ermənilərə həvalə edildi. Aksiyaları təşkil edən, planlaşdıran başqaları idi. Həyata keçirilənlər isə ermənilər idi. İndi Qarabağ müharibəsinin məğlubiyyətini insanlara unutturmaq üçün ermənilər bu sui-qəstlərdə və terrorda istifadə olunan subpadratçılar vasitəsilə qəhrəmanlıq nağılı uyduracaq və Qarabağ məğlubiyyətini unutturmağa çalışacaqlar. Ekspert həmçinin bu kimi addımların gələcək təhdidlərə əsas ola biləcəyini açıqlayıb. Önümüzdəki günlərdə türk səlahiyyətlərinə, Türkiyə Cumhuriyyətinin rəsmlərinə, xüsusilə də Azərbaycan dövlət məmurlarına qarşı ediləcək sui-qəstlərin əsaslandırılması üçün diqqət bu abidələrə yönləndiriləcək. Yerli əhaliyə intiqamın yalnız bu formada mümkün ola biləcəyi aşılanacaq. Qarabağ müharibəsi məğlubiyyətinin qisası üçün ideoloji zəmin yaratmaq naminə indi belə bir hekayə xətti qurulur və buna görə də çox diqqətli olmaq gərəkdir deyə mütəxəssis bildirib. İranın 50-yə yaxın yük maşını Gorus-Qafan yolunda qalıb. Publika az Ermənistan mediasına istinadən xəbər verir ki, İranlı sürücülər yolun erməni tərəfinə düşən hissəsini etiraz olaraq bağlamaq istəyirlər. Buna səbəb sürücülərin Azərbaycan tərəfinə gömrük rüsumu ödəmək istəməməsidir. Sürücülər bildirir ki, onlar mehriyə daxil olanda Ermənistana rüsum ödəyirlər. Buna görə də əlavə olaraq Azərbaycan tərəfinə rüsum ödəmək niyyətində deyirlər. Ermənistan mediası iddia edir ki, Azərbaycan İranın yük maşınlarından 100-300 dollar arası ödəniş tələb edir. Bəzi İranlı sürücülərə yoldan istifadəyə icazə verildiyi, amma geri qayıdan zaman hər iki tərəf üçün ödənişin alınacağı bildirilir. Bununla yanaşı, Azərbaycan-İran sürücülərinin ödənişi ya dollarla, ya da manatla etməsini tələb edir. Dramla ödəniş qəbul olunmur. Ermənistan tərəfi problemi həll etmək üçün İran sürücülərinə alternativ olaraq TATEV yolundan istifadə etməyi təklif edir. Lakin bu yol əlverişsiz olduğu üçün sürücülər qəbul etmir. Yol dar və bərbat vəziyyətdədir. Hətta yoldan istifadə edən yük maşınlarından biri qəzaya düşüb, nəticədə benzin çəni sınıb. Ermənistan tərəfinin Gorus-Qafan yolunun Azərbaycan tərəfinə düşən istiqamətində yolu bağlaması diqqət çəkir. Buna səbəb İran sürücülərinin təklif olunan alternativ yola yönləndirilməsidir. Çünki ödəniş edə bilməyən yaxud etmək istəməyən İranlı sürücülər etiraz edir. Həmçinin yolda 50-yə yaxın yük maşını qalıb.
Ermənistan baş naziri Nikol Paşinyanın dünən Coruz Qafan yolu ilə bağlı açıqlaması da göstərir ki, İrəvan məsələni həll edə bilməyəcəyini anladığı üçün problemin Azərbaycan və İran arasında həll edilməsini gözləyir. Qarabağda müvəqqəti yerləşdirilən Rusiya sülh məramlıları dayandıqları bütün postlarda 27 post təhlükəsizliyin təmin edilməsi və mümkün pozuntuların qarşısının alınması adı altında təlimlər keçirib. Bu, Türk ordusunun işğaldan azad edilmiş ərazilərə gəlişinin anonsu olan Laçın təliminə cavabdır. Rus sülh məramlıları bundan öncə Laçında təlim keçirdi və dronlara qarşı döyüş məşqi etdi. Bakı və Ankara məhz Laçında Rus sülh məramlıların dayandığı dəhlizin bir neçə 100 metrliyində cavab verdi. Ruslar da cavabı gecikdirmək istəmir. Sülh məramların postlarının erməni terrorçulardan qorunması məşqinin edilmədiyi aşkar məsələdir. Moskva bununla Bakı və Ankaranı mümkün antiterror əməliyyatından çəkindirmək istəyir. Azərbaycan Türkiyənin quruda, havada və dənizdə keçirdiyi təlimlər ardınca Pakistanın da iştirak etdiyi 3 qardaş 2021 xüsusi təyinatlı qüvvələrinin təlimlərinin başlanması, Azərbaycan hərbi rəhbərliyinin Türkiyə intensiv səfərləri rusları narahat edir. Rusiya anlayır ki, Azərbaycan üç tərəfli razılaşmanın bütün bəndlərinin icrası məqsədi ilə öz suveren ərazisində hərbi addımlar ata bilər və bu prosesdə tək olmayacaq. Baş verənlər Qarabağda əsəb müharibəsinin getdiyini göstərir. Lakin bu dəfə əsas tərəf ruslardır və bunun nəticəsi hansısa formada olmalıdır. Ermənilər söyüdlü basar-keçər yolunu bağladı. İcmaların genişləndirilməsinə etiraz edən Ermənistanın Göyçə vilayətinin Şişqaya kəndinin sakinləri söyüdlü basar-keçər yolunu bağlayıblar. Axaras xəbər verir ki, yolu açmağa çalışan polislərlə sakinlər arasında qarşı durma yaranıb. Etirazçılar yolu öz maşınları ilə bağlayıblar. Etirazçılardan biri bildirib ki, taksinin bir gedişinin qiyməti 2000 dramdır, yəni təxminən 5 dollar və hər hansı bir sənədin düzəldilməsi üçün insanlar taksiyə təxminən 10.000 dram pul xərcləyirlər. Əgər bu məsələ təkcə 18 kəndə şamil olunacaqsa, o zaman digərləri necə olacaq? Yolu açmırıq, belə alınmasa İrəvana yollanacaq. Nə normal maaş ödənilir, nə kartof, nə malqara, nə ət verilir, nə qədər olar? Avropa Şurası Parlament Assambleyasının Miqrasiya Məsələləri üzrə Komitəsi Ermənistanı Azərbaycanın əvvəl işğal altında olmuş ərazilərində quraşdırılan bütün minaların xəritələrini verməyə çağırıb. Axaraz bu barədə Aşbaya istinadən məlumat verir. Komitə 2-ci Qarabağ müharibəsindən sonra qısa və uzun müddətli perspektivdə humanitar fəsadların aradan qaldırılması üçün tərəflərə tövsiyələr hazırlayıb. Eyni zamanda komitə noyabrda atəşin dayandırılmasından sonra 159 Azərbaycanlının minaya düşməsi nəticəsində ölməsi və ya yaralanması ilə bağlı təəssüfləndiyini ifadə edib və Ermənistanı dərhal əlində olan mina xəritələrini təhvil verməyə çağırıb.